Tənci nəfəs aldım. Nəfəsim çatmır. Xatırlayırsınızsa, 2-3 ay bundan əvvəl, daha doğrusu biraz da əvvələ gedəcəm. Fevralın sonlarında Azərbaycanda ilk virusa yoluxma faktı qeydə alınanda 70% kütlə bəlkə də daha çoxu buna inanmırdı. Əslində, bizi qarşıda nə qədər ağır günlərin gözlədiyinin də fərqində deyildik. Bir müddət keçdi, onda da əksəriyyət ətrafında, dost tanışında virusa yoluxan axtarmağa başladı. Bəli, bu arada da zaman öz işini gördü. İş o yerə çatdı ki, vəziyyət də artıq nəzarətdən çıxdı. Gündəlik ölüm və yoluxma faktları hər birimizə məlumdur. Ona görə də mən sizə bu virusun varlığına nə olar inanın çağırışını etməyəcəm. Sadəcə insanların ölümlə mübarizə apardığı yerə bir də bizim gözlərimizlə baxmağı təklif edəcəm. Bura mart ayının 29-unda ölkə başçısının da iştirakı ilə açılışı olan yeni klinikadır. Hansı ki istifadəyə verildiyi ilk gündən koronaviruslu xəstələrin müalicəsi üçün ayrılıb. Bizi qoruduğuna inandığımız hava keçirməyən bu geyimi geyindik. Bəzilərinin inanmadığı, çoxunun yaxınlaşmağa qorxduğu xəstələrin yanına qalxmağa hazırıq. Artıq koronaviruslu xəstələrin yanına qalxmaq üçün demək olar ki, hazırlıq bütün önləyici tədbirlər görülüb. Üzərimizdəki geyimlərlə bağlı bir faktı bildirim ki, düzdür, hər birimiz bilirik ki, bu geyimlərin hər biri bir dəfəlik istifadə üçün nəzərdə tutulub. Ancaq eynəklərlə bağlı bir faktı xatırlatmaq istəyirəm. Bu gördüyünüz eynəklər biz ilk dəfə gəldiyimiz üçün bizim üçün yeni açılıb. Ancaq biz istifadə etdikdən sonra, yəni geri qayıtdıqdan sonra bu eynəklər yenidən dezinfeksiya olunacaq və texniki heyətin istifadəsinə veriləcək. Səbəb isə odur ki, hazırda gördüyünüz eynəklərin istehsalında müəyyən qıtlıq var. Ona görə də tapılması problem olduğuna görə bu eynəklər yenidən istifadə olunur. Düzdür, mənə də ilk dəfə ən ağır simptomlu koronavirus xəstələrinin müalicə alındığı klinikaya gedib, oradan reportaj hazırlayacaqsan deyəndə ilk istiliyi onda hiss etdim. Əslində, indi də hiss edirəm bir qədər daha artıq. Həyəcan, təlaş, qorxu ilə birlikdə. Baxmayaraq ki, bütün günü bu tip xəbərlərin, informasiyaların içindəyik. Bəli, biz müharibə şəraitində yaşayırıq və bura müharibənin ön cəbhəsidir. İlk hiss elədim ki, tənci nəfəs oldu. Halsızlıq oldu məndə. Nəfəsim çatmırdı. Suyun aparatla bir həftə suyun aparata girmişəm. Şükür Allah, indi sərbəst danışıram. Xalqıma deyirəm ki, müraciət edirəm ki, hamı inansın, evdə qalsın. Elə olundu ki, üşütməklə, halsızlıqla baş verdi. Hükmə müraciət elədik. Hükmə müraciət edən halda. Yəni ki, gəlib bu xəstəxanaya düşdük. Biz çox razıyıq. Biz gözləmək istəyirik. Mən 4 gündür buradayam. Özü 3 dəfə test vermişəm, 3-ü də negativ çıxıb. Sonra KT eləyiblər, görüblər ki, ağciyərlərim tutulub 25%, sonra 50%-ə çatdı. Qızdırmam başladı, qızdırma məni şey eləyirdi. Qızdırma qalxırdı 39.9-a, düşürdü 37.5-ə. Qalxırdı, düşürdü, içərdən məni yiyirdi. Dükanlarda da dururam, şey eləyirsən, kassaya gəlirsən, hamısı yapışır sənə. Deyirsən ki, ay bacı, ay qardaş, məsafə saxlayın. Əşi, nə olub, biz xəstə idi. Ha, qoyma gəl. Mənə də sürə. Çox təşəkkür edirəm. Çox. Can doktor. Yaqub.
Bura isə klinikanın reanimasiya otağıdır. Daha doğrusu klinikanın reanimasiya otağı deyil. Ölümlə qalınız mübarizə aparıldığı məkandır. Yəqin ki, burada eşitdiyim o enerji səsləri heç vaxt yadımdan çıxmayacaq. Onun səsinə nəzarət edin. ...92 gündür ailəsinə həsrət qalan bu həkim özü də elə burada koronavirusa yoluxub. Təmiz hava qəbul edəcəyi tək yer də xəstəxananın bu eyvanıdır. Deyir, otaqlarla dolmuş xəstələrin fəryadı onlara dincəyi vermir. Gözü açıq olub, adını harada olduğunu unudan xəstələrin dediyi ən xoş sözlər də su, boğuluram, məni ölməyə qoymayındır. Fəaliyyət göstərdiyimiz xəstəxanada bu dəqiqə 2000-ə yaxın xəstə vardır. Son bir ay ərzində xəstə gəliminin sayı hədsiz hesabsızdır. Reanimasiya şöbəsində artıq boş çarpaylara belə yer tapılmır. Xəstələr əvvəlki vaxtlarda gələn xəstələr yaşlı idisə, indi cavanların sayı daha çox artır. Burada bizim 36 yaşında xəstəmiz oldu. O dünyasını dəyişəndə biz hamımız əzab çəkirdik. 14 aylıq körpəsi var idi. Bəlkə də onun ailəsi qədər biz də burada ağladıq. Zaman keçəcək, COVID qutaracaq, amma bizim aldığımız travmalar qutarmayacaq. İnanmırlar, biz kimisə inandırmağa çalışmırıq. Ehtiyac da yoxdur inandırmağa. İnanmayan əvvəl-axır gəlib o çarpayda yatacaq. Təzə açılanda xəstələr biz bir ay simptomu nisbətən yüngül olan xəstələr müalicə edirdik. Bəziləri elə karantin rejimində qalırdı, burada gedirdi, heç bir müalicəyə ehtiyacı olmurdu. Amma indi vəziyyət çox ciddiləşdi. Axır son bir ayda xəstələrimiz çox ağır şəkildə gəlir. Əvvəllər oksigenə ehtiyacı olmurdu xəstələr. Məsələn, təkcə bir blok üzrə 30 xəstə var idisə, oradan ikisi üçü oksigen alardı. Amma indi hal-hazırda bu gördüyünüz bu blokda 30 xəstə var, bunun 17-si oksigenə bağlıdır. Reanimasiyada deməli 40-a yaxın xəstələr var. Əvvəl məsələn ayın əvvəli yaşlı təbəqəyə isə artıq cavan insanlar gəlirlər və bu da yəqin ki vətəndaşların məsuliyyətindən irəli gəlir. Ən azından virusa inanmayır deyənlər artıq bu gün gələrək reanimasiya şöbəsində ölməyə qoymayın deyərək bizdən xahiş edirlər. İki cavan oğlan olub, birinin 24, birisinin 30 yaşı olub. Və hətta bizlə işləyən kollektiv də şahid idi ki, onlar vəziyyətlər o qədər ağır gəlmişlər ki, yəni 3-4 gün ərzində mübarizə aparsaq da xəstələr vəfat etdilər və hər kollektiv, hər tək şəkildə belə, cəm şəkildə də olsa, yəni hamı ağlayırdı, hamımıza təsir eləmişdi. Bunlar sadəcə bir neçə saat ərzində bizim gördüyümüz və göstərə bildiklərimiz idi. Gecə yatdığın yerdə boğulmalar, xəstəxanada eyni otağı paylaşdığın şəxsin ölüm xəbəri, ətrafındakı bağırtı səsləri və bunun kimi daha nə qədər otaqlarda, koridorlarda yaşanan hadisələr keçən günlər. İnanıb inanmamaq bu gün yenə də sizin seçiminizdir. Amma bura düşdükdən sonra seçim artıq bizə yox, koronavirusun insafına qalır. Bilurə Mikayıllı, Zaur Hacıyev, Baku TV.